Mərhəmətli və rəhimli Allahın adı ilə. Dinə gəlməmişdən əvvəl Allah haqqında eşitdiklərimdən qorxub çəkinərdim. Hətta xristiyanlığa meyl edərdim. Lakin Qurana baxdım, gördüm ki, sən demə Allah bağışlayan və mərhəmətlidir. Sonra sünnəyə gəldim. Şeyxlərdən və qardaşlardan şəriəti öyrənməyə çalışdım. Və qanunlardan qorxdum. Hətta özüm-özümdən ailəmə və özümə bəzi qanunlar tətbiq etdim. Lakin Səhih Buxari, Müslim, Əbu Davud kimi kitabları oxumağa başladım və gördüm, anladım ki, həqiqətən də Həzrəti Əlinin məşhur bir kəlamı var ki, şəriət ağıllarla deyil, əgər belə olsaydı, mən məhzi ayağımın üstünə yox, altına çəkərdim, çünki ora daha çirklidir. Bugün YouTube-da və s. hansısa bir şeyxin qadınların şalvar geyməsi haqqında bir mövzusunu dinləyəcəkdə, görürsən ki, onlar şalvar geyinmiş qadını özünü kişiyə bənzədən qadın kimi, lənətlənmiş bir qadın kimi təsvir edib çatdırırlar. Halbuki, Səhih Sunan Əbu Davud kitabında Həc kitabı 28-ci fəsil 91-də Peyğəmbərimiz buyurur ki, qadınlar boyalı ipək, zinət əşyaları, şalvarlar, köynək və ya xoflardan istədiklərini geyinə bilər. Həmçinin çıxardıqları hökmlərə əsasən, gərək qadın dəstəmaz alarkən dırnağına su dəysin deyə lak vurmamalıdır. Halbuki, Səhih Sunan Əbu Davud kitabında Daranıb bəzənmək kitabı 4-cü fəsil 6-da Ayşədən belə rəvayət edilir ki, bir qadın əlində məktub pərdə arxasından Allah rəsuluna işarə edirdi. Peyğəmbər onun əlini tutdu və dedi, bilmirəm, bu kişi əlidir, yoxsa qadın. Qadın dedi, xeyr, qadın əlidir. Peyğəmbər dedi, əgər qadın əli olsaydı, dırnağını boyayardı. Məgər bir qazi sünnəyə zid hökum verərmi? Və ya bunları nə üçün, kimə görə gizlədirlər? Sanki bir Prezident qanunvericilikdə dəyişiklik etdi, o sahənin alimləri, iqtisadiyyatçıları o məsələnin yaxşı tərəflərini sübut edirlər. Və ya bir qanunu ləğv etdikdə həmən alim və iqtisadiyyatçılar gəlib həmən o qanunun pis tərəflərini sübut edirlər. Bəs əcəbə bunlar öz xasiyyətləri ilə hökm verdikdə hamda kör-körəmə bunları təsdiqləməlidirmi? Həqiqətən də bir hakim bir hökmü konstitusiya ilə deyil, öz ağlı ilə hökm edərsə, bu böyük bir haqsızlıq olmazmı? Həzrəti Ayşədən Peyğəmbər haqqında soruşulduqda, o demişdir ki, Peyğəmbərin əxlaqı Quran-ı Kərimdir. Düzdür, Quran-ı Kərim sünnə ilə, yəni onun əxlaqı ilə tamamlanır. Lakin bizim isə bugün xasiyyətimiz o qədər sərtləşmiş ki, filan alim hökm çıxarıb ki, Diləntiyə pul verib onu tənbəlliyə öyrətməyin, qoy gedib işləsin deyə düşünürük. Halbuki, Quranda Allah buyurur ki, o kəslər ki, onların malında diləntinin də payı vardır. Möminləri təsvir edir. Həmçin buyurur ki, diləntini də qapından qovma və s. və ilaxır. Zaman keçdikcə hədis və ayələr öz yerini aldıqda xəbərsiz olanlar deyirlər ki, o dəqiqə nə görsünüz, din ilə əlaqələndirirsiniz. Amma bu məsəl seçkilərin bugünkü gündəmə bağlı olsa da, bunlar 14 əsr əvvəl deyilmiş və yazılmışdır. Bu yüzdən də mən keçən xütbələrimin birində söylədiyim kimi, İslam gələcəyin dinidir.